Salam xanımlar, bugün sizə ən sevimli, ən sevdiyim məhsullarımdan biri olan Moda antiselülit skrabından danışmaq istəyirəm. O qədər gözəl məhsuldur ki, mən bu məhsulu baxın, birini istifadə edirəm, yarımçıqdı və ikisini də gedib almışam ki, çünki sonra stokda tapa bilmirəm. Çox tez bitir və çox gözəl məhsuldur. Bunun miqdarı da 400 qram, çox uzun müddət istifadə eləmək mümkündür. Və qızışdırıcı tərkibə malikdir. Yəni istifadə edərkən hiss edirsiniz dərinizdə qızışma, istilənmə hiss edirsiniz və istifadədən dərhal sonra o qədər təmiz, o qədər parlaq bir dəriyə sahib olursunuz ki, bu mənim çox sevdim. Baxmayaraq ki, məndə narahat edici dərəcədə selülit yoxdur, ancaq mən bunu yenə də istifadə eləyirəm. Nəyə görə istifadə edirəm? Çünki məndə dəri altı, dərim quru olduğu üçün dəri altı tük toplanmaları olur. Onu